Herkes son dostlar, ben Serraf, kanalıma hoş gelmişsiniz. Bugün de yepyeni bir video ile karşınızdayız. Bugünkü videomuzda da yanımda nenem var. Nene, necəsən? Yaxşıyam, sağ ol. Ne yenirsən? Canıma dua edirəm. Biz ne qışqıra-qışqıra danışırıq? Video çəkirik. Video çəkirik? Ha, kim çəkirik? Nene, bugün ne videosu çəkəcəyik? Ne bileyim, halimde çeksiz bakarım da. Bugün yine TikTok videoları izleyecek. İnşallah. En enevi hal. İnşallah. TikTok bilsen de nedir? Bilirim. Neyin iller orada? Onları söylerim. Neyin iller orada esas? Ben ne bileyim ne eyleyecekler, hala görmemişim. Bakmak istiyorsan başlayalım. Başlayalım. Başlayalım videomuza. Başladık. Bak. Gözde bir videomu koşum da. Bak. Gördün? Gördüm. Hoşuna geldi. Neyi hoşuna geldi? Onun neyi var ki ben hoşuma gelsin? Götüncüm gelsin buradan. Yo, tumuş giyinip görmürsen ezelelerdi. İstemezsem ben böyle oğlum. Niye istemiyorum? Yaşı o kadar idman edeyim, öyle olur. Ha, demen de idman edeyim böyle oğlum. İstiyorsan razı olarsan. Yok, öyle istemiyorum. Bir adam gerekir. Biz bir yıllar demedin, razı ya. Hoşuna geldi mi? Yok. Hoşuna gelmedi. Yok. Onda keçek nöbeti bir diye. Keçek. Keçti. Neyinirsiniz bacılar? Saçlarımı böyle kestirmek istiyorum. Kestiririm sizce. Deyir saçlarımı böyle kestirmek istiyorum. Kestirin. Ha, kes de ama. Özümü de kes. Ben ne bileyim. Sence bu kız da oğlan. Öz. Oğlandı. Yalan. Allah. Kes, kes. Hamısını kes, kes el ele özümü. Yaraşır böyle saç. Yaraşır. Saklasın böyle. Belə yaxşıdır, yaraşır. Xoşuma gəldi belə saçı. Ha, xoşuma gəldi. Onu denəndə denə saçını belə saxla, yaraşır. Ora de kameraya. Saçını elə saxla, elə yaraşır sənə. Keçəl pisdur. Keçəl demir, deyir yəni belə elə. Ya da belə elə, belə elə. Yaxşıdır, çorka yaxşıdır. Yaraşır ona. Keçək növbəti bir yerə. Keçək. Keçdi. Molarga. Gigante. Ne eləyirlər? Ne yerlədirdilər? Bizim elə qalıblar, iki nəfər işdə çılpaq. Nə çılpaq? Onlar nə yerlədirdilər orada? Görmədin, yerlədirdilər. Nə bilim, heç özüm də başa düşmədim. Nə eləyirdilər bilmirəm, biraz özünü uyana verdilər, bu yana verdilər bilmirəm, aslında bilmirəm. Məqsədləri nədir səncə? Evlənmək istəyirlər. Xoşuna gəldi bu video? Keçək növbəti video. Keçək. Keçdi. Sakın unutma, tamam mı? Sən beni, götür. Her şeyimizin. Hoşuma geldi. Yaşı da öpüşürler de. Öpüşmürler böyle. Kızdı ikisi İkisi de kız da öpüşürler de. Öpüşmürler böyle tuturlar. Ürek tuturlar. Ürek tuturlar da o pis de örtüyor. Ha, dersen ben her şeyim sen. Aha. Ha. Yaşı da buraya gitti de. Hoşuma geldi. Yaşı da. Onu da çeçen nöbeti bir yer. Geçen. Çeşti. A. A. B. B. C. C. D. D. Vay. Gördün neyin adı? Ha, mən... özü elədi. Ha, suyu belə sıxdı, onun sifətinə dəydi. Ha, aydınlıq da yaxşıdır. Xoşuma gəldi. Yaxşıdır, aydınlıq da, ha, su aydınlıq da sattı ona. Belə aydınlıq olur. Nə bilim, sataşır da ona. Zarafat edirdi, video çəkirlər. Xoşuma gəlmədi də bu da. Yox, fərdir. Qəşəydi, nə var orada, biz lütdü qız. Yox, yox, yaxşıdır, su da sattı da, yaxşıdır. Yaxşıdır. Bu nə yaxşıdır, nə var ki burada? Yaxşıdır, yaxşı, su sattı da. Yox, nə var, burada yaxşı, nə yaxşıdır, nə var burada? Yaxşıdır bu video. Pisdir, pis də deyir axı, nə deyir? Yox, yaxşıdır bu video. Yox. Bəs nəyi yaxşı deyil? Gülkün videoda açıq saçıq geyinməyiblər. Belə deyil ki öylə. Çünki sənin də fikrin dəyişir də, bir fikirdə qalmırsan. Mən nə deyirəm, onu deyirsən. Nə edim, ben nə deyim? Keçək növbəti videoya. Keçək. Keçdi növbəti videoya. Namakı olandı da. Gözdə bir qoşum da o birisini. Bax. Pulomali ana qalır lonkar Mamadasi qız qızı və əsimtada Qırnağıma kürt min yukada Topyası becar aytan aytan. Necə oynayın? Da Allah haqqı. Valla yaxşıdır. Gördün pomadasını zaten. Ha, yaxşıdır. Saçını zaten, rəngiyi. Yaraşır, yaraşır. Tamam. Qız saçını belə eləyər. Ha, eləyib da indi. Paltar necədir? Yaxşıdır, uzundur, qaşa giyinib. Belə qız gətirsəm, qoyarsan? Yox. Niyə? Telefonda göstərən qız istəmirəm. Niyə, o nə deməkdir? İstəmirəm da, istəmirəm. İndi elə qız alın ki, telefonda göstərməsin. Yox, yox, istəmirəm. Nənə, nə olub sənə? Niyə dəyişmisən belə? Mən beləyəm, mən necə gəlmişəm, sənin üçün də elə getmişdirəm. Mən belə gəlmişəm.
Sen telefon, o vakti telefon olmuyor. Sen iyi niye indi? Şimdi bağır üzülü akıllı yaparsınlar, terbiyeli yaparsınlar. Bu terbiyesiz ne seni değil burada? Çekmesinler, video yazanı çekmesinler. Ne var ki orada? Çekirler de ha? Çeksin de. Düz verdim, ben de indi sana çekirem videoya. Çek de çek, ben de çekirem. Çek, yaşlıdır, kaşıydır. Ha, yadır, ne diyeyim ben? Pis giyinmiyor, yaşlı oynadı, yaşlı... Dedim de sürtün sana, dedim yaşlıdır. Keçen növbəti videoya. Keçen. Keçtik. Kömək elədi də, ona kömək eləyir, ayaqqabını bağlayır. Mənim bu videodan nə başa düşdü? Hiç də başa düşmədim. Bəs niyə deyirsən kömək eləyir? Kömək elədi də, oturdu oradan. Bə, o birisi ayakkabı... qız gəldi, bu ayaqqabısını bağlayırdı, o birisi qız gəldi bundan görüşməyə, o da onu itələdi. İtələdi ki, get oraya da, mən onunla ayaqqabını bağlayıram. Ayakkabımı bağlıyorum. Ha. Hoşuma geldi bu video. Yaşın, bu kaşaydı. Yaşın. Ama kızın şalvarı duruyordu. Evi yoktu, o moddu da. Moddu ha. Ha, moddu. Onu da keçer növbəti videoya. Keçer. Keçdi. Ne burcudur ayağların, yiyim o alma yanakların, tutup öpersen dudakların, keşek keşek. Senin dudakların da keşek değiller. Bir de suyu çakıyor, benim de kızdım. Geçerdi dudakları. Yok. Niye? Hoşuma gelmedi. Niye? Kız sürter onu, oğlan sürtmez. Bu dudağını hiç de sürtmeyin bakın. Bu da kırmızı da dudakları görmüyor. Öz dudağı elədi. Yok. Benim öz dudağı elədi. Her dudağın elədi. Onunki niye elədi? Ya belə. Hoşuma gelmedi bu video. Yok, dudaklarına krasa koymasaydı yaşlı olan idi. Yani pamada. Niye hiç üç boşaldı mı anı okuyur da? Okusun da, özünü ağırlı yaparsın. Kız gibi yaparmasın. Yaxşı, beğenmedin de bu. Yok. Keçen növbəti videoya. Keçen. Bak. Bakmaram məhlözün oğlanlarına. Gecə məhlədən qatırdaram sən. Yaxdı da. Minərəm maşına özüm tək gələrəm. Düzərəm mə. Hoşuma geldi bu video. Mahalle deyirdi yaşı, ya da dudakları görürdü de. Aynen, o dudağını hiç sürtmüyor, öz dudağıdır, dikkatle bak. Adam bakıram da proska dudağı görmüyor. Allah geçsin avırmıyor, bak görmürsen öz dudağıdır. Adam proska dudağı görmüyorum ben, kıpkırmızı. Hadi hiç ne avırmıyor. Dudak ile onlar, onun dudak ile niye diyorum, benim değil ile niye. Görmürsen onda da ilerdi. Tanıyorsan kimdi bu? Kimdi? Bayram Nurlu. Allah saklasın, laf yaşı, biraz da kırmızı ile. Hoşuma geldi bu video. Geldi geldi, yaxşı uşaqdı, yaxşıydı. Dudakları pisdi, hoşuma geldi. Aynen, heç nə vurmayıb, görmürsən? Ha, yaxşı uşaqdı, yaxşıydı. Görmürsən pomada vurub dudağına? Deyirəm də qırmızını deysən yox, deyirəm qırmızını deysən yox. Aynen, heç nə vurmayıb deyirəm, görmürsən dudağı... Neyse. Keçen növbəti video. Keçen. Keçdi. Məni aldı. Tanımadın da bunu, hə? Yox, tanımadım. Tanımırsan? O ekstrasens də falçı. Uşaqlıqda efirə çıxır deyə. Ha. O da. Allah saxlasın ha. Allah ömür versin. Keçdi növbəti videoya. Keçək. Bax. Hali mənə yar olmadı neydim? Ah da vəfadar olmadım neydim? Ay kuş mənə yar olmadı neydim? Ama ne gəsəm? Mənə xoşuma gəldi mi? Mənim nəyimə xoşuma gəlir, o nə deyir, xoşuma gəlsin, nə deyir o? Görmürsən, nə qəşə oxuyur, sən belə oxuya bilirsən. Oxumağı yaxşıdır, pis deyil, papağı da yaxşıdır. Xoşuma gəldi bu video, nə deyir? Yox, yox, gəlmədi. Sən belə eləyə bilərsən, ha? Yox. Niyə? Niyə, ondan da yaxşı eləyərəm, niyə eləyərəm? Elə görürüm, sən yaxşı çəkirsən bu, sən yaxşı çəkirəm. Mən yaxşı çəkirəm, mənim yanında o heç nədir. Mənə çatan olmaz. Da Allah haqqı. Allah haqqı, mənim bütün sesini tanıyır. Onu kim tanıyır? Papağını tanıyır lan. Səni kim tanıyır? Məni hamısı tanıyır. Kim tanıyır məsələn? Açıq qapıya getmişəm, Zaurun yanına getmişəm, Erzurun yanına getmişəm, hər kəs məni çağırıb getmişəm hamısına üstəmə. Açıq nəyə getmişsən? Pəncərəyə. Bəs birinci dedin açıq qapı. Açıq pəncərə də məni çaşdırdım. Birinci açıq qapı dedin. Yalan. Xoşuma gəldi bu babam videosu. Nə bilim valla, hə də deyim bilmirəm, yox da deyim bilmirəm. Kim yani, oxu, yaxşı oxu deyəm. O oxumur, yalan ağzını tərpədir. Hə, öz səsi deyil. A dayı nəyi yaşıdır ki, nə bilir ki o? Yaraşıq üçün çıxır bura. Amma qəşəkdir də. Nəyi qəşəng gidiyor mu? Qəşəng yuxuyur da sen eləyə bilsin. Ha, sen deyirsən oxu mu bırakı? O yalanın ağzını tərpədir də. Ha da, yaşıdır, yaşıdır. Xoşuma gəldi. Ha, yaşıdır. Onu da evləndirək. Pox yeri ol. Nənə. Ha. Qutardı videolar, bu qədər idi. Yalan. Valla. Nə tez qutardı. Hamısına tez-tez baxdır, qutardı. Yaxşı oldu, Allah onun xeyrini versin bizə. Abunə olun mənə, səs verin mənə. Video xoşuma gəldi. Yaxşı oldu, laf yaxşıdır, ağladım. Videonu bəyəndirsiniz, bəyənməyi və... Bəyənim.
Kanala abone olmayı unutmayın. Ya unutmayın, tez bana yaşlı ses verir. Hamzı ses versin bana. Coşkun'un annesine Mahmur'a selam gönderirim. Öpürüm onu. Kime selam göndersen? Mahmur. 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 Mahmur bacıya selam gönderirim. Öpürüm onu. Sağ olun. Sağ olun. Kanala abone olun. Abone olun, bana ses verin.